Əshab-ı Kəhf mağarasının adı ərəb dilindən tərcümədə mağara insanları mənasını verir. Onun bu qədər məşhur olmasına səbəb müqəddəs Qurani Kərimin Əl-Kəhf surəsində xatırlanmasıdır. Bu surədə əksini tapan rəvayətə görə tək tanrıya inanan gənclər təqiblərdən yaxa qurtarmaq üçün mağarada gizlənirlər. Burada yatan gənclər möcüzəvi şəkildə bir neçə yüz ildən sonra oyansalar da özlərinə yad dünyanı görüb yenidən əbədi yuxuya getmişlər. Mağara ilə bağlı rəvayət Naxçıvanda formalaşmaqla əvvəlcə türk xalqları, sonra digər xalqlar arasında yayılıb. İnancı əsasən Əshab-ı Kəhf fiziki təmizlik, ruhu paklıq halında olan qulun Tanrıya yönəldiyi ali məqamdır. Əshab-ı Kəhf müqəddəs kitablarda adı bir neçə ayədə səslənən müqəddəs bir məkan. Bu məkan elə bir yerdir ki, dünyada üç yer Əshab-ı Kəhfin, məhz bu hadisələrin, bu dini hadisənin orada olduğunu iddia edir. Ancaq dini hadisələrə uyğun olaraq göstərilən həmin o coğrafi məkana ən çox Naxçıvan və Naxçıvandakı Əshab-ı Kəhf uyğun gəlir. Mağara Culfa rayonu ərazisində Zəngəzur silsiləsinin Qırxlar dağ şaxəsində yerləşir. Hündürlüyü 5 metrdən artıq olan mağara həm təbiətin, həm də insan əlinin açdığı böyük oyuqlardan ibarətdir. Bura Əshab-ı Kəhfdə o məşhur mağaranın girişidir. Çalışanlar deyir ki, yayın istisində, qışın qarında, şaxtasında belə məhz bu mağaraya ziyarət üçün minlərlə, yüzlərlə insan məhz bu əraziyə Əshab-ı Kəhfə təşrif buyurur. İnanc, yerli əhali inancı bura çox böyükdür. Həmçinin də qonşu ölkələrdən, Türkiyə, İrandan bura ilin bütün fəsillərində gələnlər müşahidə olunur. Bildiyiniz kimi, Əshab-ı Kəhf Culfa rayonunda yerləşir. Yuxarıda gördüyünüz mağara, inanclı insanlar otururlar orada. Arzu tuturlar, əgər oradan damcı başlarına düşürsə, bu onların arzusunun qəbul olduğu mənasına gəlir. Təbii ki, inanclar fərqlidir. Bəzi insanlar buna nə qədər doğru olduğunu bilmirlər, amma bəzi insanlar da buna çox inanırlar. Əshab-ı Kəhf eyni zamanda Azərbaycanın ən böyük piridir. Dini turizmi baxımından Əshab-ı Kəhfə, yəni qonşu İran dövlətindən, Türkiyə dövlətindən bura gələnlərin sayında artım müşahidə olunacaq. Əlbəttə ki, bu həm paytaxtımızdan və Naxçıvan Muxtar Respublikasına, eyni zamanda bizim iri şəhərlərimizdən, Gəncədən, Naxçıvan Muxtar Respublikasına reyslərin sayının artırılması və eyni zamanda quru sərhədlərinin mütəmadi, müntəzəm olaraq fəaliyyət göstərməsi Naxçıvanda turist sayını daha da artıracaq. Tədqiqatlar göstərir ki, hələ 100 illər bundan əvvəl mağara qədim türklərin müqəddəs sitayiş yeri olub. İnsanların buradan sığınacaq kimi istifadə etmə tarixi isə ibtidai icma quruluşu dövrünə qədər gedib çıxır. Mən illərdir bura nə niyyət edib, qurban demişəmsə Allah-u Teala tərəfindən qəbul olunub. Cəmi bütün ziyarət eləyənlərin də Allah duasını, kəsilən qurbanları qəbul eləsin. Müqəddəs yerdə insanı aliləşdirir, saflaşdırır, mənən zənginləşdirir. Rəvayətlərdəki həqiqət payı araşdırmaların mövzusudur. Lakin turistlər üçün bu sehirli yer, tarixi məkan, dini ziyarətgah, təbiət möcüzəsi kimi maraqlıdır. Ayşəm Rüstəmova, Xalid Əliyev, AzTV Xəbər.